Deməli biz bu gün Goranboyranın Rəhim kəndindəyik. Daha doğrusu məzarlığında. Burada niyə gəlmişik? Burada türbələr var. Rəhimli türbələr adında məşhur abidələr var. Deməli bu türbələr arxamda görünən belə bu tipdir. Bu tipli türbələrdən 1, 2 və 3, arxada da yarısı olsa 4 və 2 də bu türbədən ibarətdir. Belə türbədən ibarətdir. Şifapaq. 6 ədəd türbədir. Tikilmə tarixləri, içindəki məzarlara baxsaq, 19-cu əsrlərə düşür. 19-cu əsrlərə 1850-ci illərə qədər çıxır. Qəbirənin vaxtları. Yalnız mərkəzi türbədə. Bax bu türbədə bəzək elementi var. Bax svastikə bənzər əlamətdir. Yəqin ki, nəslin damğasıdır bu. Qəbirən düz içəridə bəzi qəbir baş daşları dağıdılıb. Bəzək elementləri demək olar ki, yoxdur, kəsaddır. Bax elə bir bəzəliyib. Yuxarıda da güclü bəzək elementi yoxdur, tavanda heç asılmayıb. İçəridə qəbirlər var. Bu ehtimal ki, nəsil sərdəbələridir. Yəni nəsillərin sərdəbələridir. Goranboy zonasının, həmçinin Tərtər zonasının məzarlarına məxsus, bu zonaya məxsus olan bir əlamət var məzarlarında, başdaşlarında. Görürsünüz ki, fikir versəz, görsəz ki, başdaşlar təxminə bax belə bir şey istiqamətdədir. Bu daşında, bunda yox. Amma arxadakı daşları görünür. Aydın görünür. Ki baş daşının yuxarısı bax belə bir əyilib. Bunu onun izah olunur ki, bildiyimiz ki, müsəlman qəbirləri üzü qibləyə doğru bastırılır. Ki elə o istiqamətdə bastırılır və bu ərazidə məxsusi olaraq qəbirlərin başı buna görə əyilib ki, qibləyə doğru baş əymişik. Elə bir anlama gələn ifadə verir. Bununla da Goranboya olan səfərimiz bitir. Çox xoşum gəldi bu rayondan. Yəni oradan Kiçik Qafqaz görünür və o bir tərəfdə Böyük Qafqaz görünür. Gözəl, gözəllər, çoxlu abidələr var. Gözəl rayondur. Rəhimlidir, Səfik yurtdur və bir çox kənddir. Tapqara qoyunludur. Yəni inşallah növbət səfərimizdə bu rayonun digər kəndlərinə gələrik şərait və vaxt olduqca. Belə. Gəlib görməyə dəyər Goranboyu.